Beyləqanda bir nəfərin ölümü, 3 nəfərin xəsarət alması ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Qəza bugün saat 12 radələrində Bəhrəmtəpə Mingəçevir avtomobil yolunun Beyləqan rayonu ərazisindən keçən hissəsində qeydə alınıb. Hadisə zamanı Beyləqan rayon Türklər kənd sakini 1958-ci il təvəllüdlü Murad Aydınovun idarə etdiyi VAZ-21-01 və Beyləqan rayon 2-ci aşıqlı kənd sakini 1958-ci il təvəllüdlü Hidayət Ağayevin sükan arxasında olduğu VAZ-21-07 markalı avtomobil toqquşub. Hadisə nəticəsində VAZ-21-01 markalı avtomobilin sürücüsü dünyasını dəyişib. VAZ-21-07 markalı minik maşınının sürücüsü və avtomobildə olan sərnişinlər Beyləqan rayon 2-ci aşıqlı kənd sakinləri Pətiyeva Gülandam Kərimqızı, Paşayeva Zülfiyə Kərimqızı müxtəlif dərəcəli bədən xəsarətləri alıb. Yaralılar Beyləqan rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Ayşə Məmmədli, Aydın Yavərzadə, Dünya TV.